Anacan bir tamam. dakika. Ben oradan geldim ise bitti danışır. Ay ya. Can. Am benim güzel nenem. Hatırlamam. Hardan gelmişsin? Ben Maştağı'da geldim. Masallı'dan? Maştağı'dan. Maştağı'dan. Aha. Ha. Kim aktarırsan? Kızını, körpeleri. Kızı ve körpeleri. Ha. Harda aktarırsan onları? Bunu senin dediğin. Bilirim, burada aktarırım. Ben 9 yıldır Maştağı, Sabunçu kasabanın Maştağı kendimde yerim. Cənubdansan? Lerikten. Lerikten. Görsen ben öz dostlarımı tanıyırım. Kurban olaram o lehçeye, kurban olaram. Kurban olaram sana, balaları xeyri görəsən, xoşbaxtlığıyla yaşayasın. Çok sağ ol. Namalarıyla arzularla. Yaxşı da. Deniz qırağında yazdırasın, parkda yazasın kızım. Deniz qırağında, ay sana kurban olum, senin o diline kurban olum. De görüm anacan. Hardan yoxa çıxıbdılar? Necə yoxa çıxıbdılar? Mən o qızı 2 yaş, 7 ay uşaq olub, bu başı unuşsaq eləmişəm. Yoldaşım rahmada girdim mən onda. Böyütdün qızı? Qızı böyütdüm. Maştağa geldim. Aha, geldim. Bu qız necə oldu yoxa çıxıbdı? Bu qız, məktəbdən oğlan tanışıldı. 2 ay buna vermədim. 2 aydan sonra yenə geldi. Hər nəysə, verdin. Bak, verdim, toy eladı. Kızı götürdü, apardı restorandan binaya. 3 gündən sonra geldi evimə. Məni ələ saldı, birinci yana gələk görmə. Bir dəqiqə, yani indi bir bağlıca, özümə gəlim. Deməli, kızı verdin. 3 gün sonra kız geldi, yoxsa kız oğlanla birlikte geldi? Kız oğlanla birlikte geldiler. Sizin balabas, sizin dedin, evvel yiyirəm, daş dökmüşəm. Bəs nə oldu? Belə hazır olmayıb. Deyək, məni ələ saldı. Qaldı bir otaqda o yaşadı, bir otaqda mı? Ancaq yeməyi... Hər nəysə, qız oğlandan qaldı sizdə. Ha, qaldı məndə. Sonra nə baş verdi? İki oğlan gedi, gedi. Ya 2002-nin 19 avqust, iyunun 19-unda getdim, kartımı bürdüm. Pulu, alın pul yoxdur. Kartımı avanısa çevirib... Öz borcu varımı pul götürdüm. Mən iyulu avqustum pul almamışam. 100 manat, 100 manat almışam. Sanat var, kart var. Hə, neysə? Mən getdim Lerikə. Dedi, canlar çox bir daha bir mali oğlu. Bu çəkin çıxdı. Sənin kartından pul götürüm. Mən də dedim, Ana, kurban olum sənə, qızı, pulu, yoxsa kürəkəni, hansını axtarırsan? Mən qızını da axtarırım, kürəkəni axtarırım, kürəkəni tutulmalıdır. Aaa, kürəkəni? Mənim çörəyimi yiyəyə, mənim yorğanda sənə qurban, mənim çörəyimi yiyəyə. Bu yorğanda yata-yata haramlıq vurub, qızını körpələrlə götürüb, məni küçəyə bıraxıb. Anacan, ay anacan, axı biz sizdən öyrənirik. Sana qurban olun. Biz sizdən öyrənirik. Məgər birinci hadisədir çörəyi yeyib xəncəri vurma. Sana qurban. Çörək verdiklərimiz, yaxşılıq elədiyimiz. Sana qurban. Mən iki yiyəm. İndi burax getsin də, qız axtaraq da. Mən indi adam tutan deyiləm axı. Sana qurban. Sana qurban olun. Mənim evimin aşaları aparıb. Ana, qurban olun, başına dönüm. İndi hamı öz... Yox, yox, mən bu neçə ildə sizə yalandan söz vermişəm, yox. Mən yalandan deyə bilmərəm mən bu adamı. Bu tutmaq məsələsində mən baxmıram. Amma indi bu qız harasa qaçıb gedibsə, onu axtaraq tapaq. Maştağadır, maştağadır. Tapmaq məsələsinə baxın. Maştağadır. Adı nədir qızın? Qızın Şeyda. Nə? Şeyda. Şeyda soyadını de. Aliyev Şeyda. Aliyeva Şeyda. Axan qızı. Ağaxan? Bəli, Ağaxan qızı. Əliyeva Şeyda Ağaxan qızını axtarırıq. Şəkilin vermirsən? Şəkil yoxdur. Sana qurban, mən getdim deyir ki, gəldim, gördüm qız da yox, uşaqlar da yox. Əliyeva Şeyda Ağaxan qızı bizi eşidirmi? Bizə baxırsa, anası onu axtarır, bizə zəng eləsin. Ana, sənə qurban olum. Deməli... Allah eləməsin. Allah sənə qurban olum. Nə talilər var, nə talilər var, nə talilər var. Övlə qulunu axtarıram. Xaraymanov Övlə qulu, Rəhimqulu oğlu Türkmənistanda, Marı vilayətində axtarılır. Türkmənistandan məni izləyənlər varsa, xəbər verin Xaraymanov Övlə quluya ki,
həyat yoldaşı ondan boşanmaq üçün axtarır. Və illər sonra, 38 ildən sonra atasının axtarışı üçün Azərbaycana gələn Dinara, sən axtarırım onunla, nə xəbəri olacaq?